Yeni Azərbaycan Partiyasının 7-ci qurultayı keçirilib. Qurultayda Prezident Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev, 1-ci Vitse-Prezident Yeni Azərbaycan Partiyasının sədrinin mavini Mehriban Əliyeva iştirak ediblər. Dövlət başçısı qurultayda video formatda geniş məruzə ilə çıxış edib. Sonra Yeni Azərbaycan Partiyasının ötən dövr ərzində gördüyü işlər, qazanılmış uğurlar və qarşıda duran vəzifələrlə bağlı qurultay nümayəndələrinin çıxışları dinlənilib. Qurultayda qəbul edilən qərara əsasən Yeni Azərbaycan Partiyasının siyasi şurası ləğv olunub. 40 nəfərdən ibarət idarə heyəti və 13 nəfərdən ibarət nəzarət təftiş komissiyası formalaşdırılıb. Yeni qurum olaraq Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının 35 nəfərlik tərkibi təsdiq edilib. Qurultayda həmçinin Azərbaycan Xalq Demokratik Partiyasının, Azərbaycan Kəndli Partiyasının, Milli Qurtuluş Partiyasının, Azərbaycan Yurdaş Partiyasının, Azərbaycan Milli Hərəkət Partiyasının və Azərbaycan Demokratik Sahibkarlıq Partiyasının Yeni Azərbaycan Partiyasına birləşmək haqqında müraciətləri qəbul edilib. Sonra Prezident Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev qurultayda video formatda yekun nitqi ilə çıxış edib.